arvada qalmış olan miras var. Arvad daha onu qəbul etmədən və ya imtina etməyə fürsət tapmadan vəfat etmişdir. Yəni, miras əmlak açılmış, arvad vərəsi ola biləcəkkən, o, bununla bağlı iradəsini ortaya qoymaq fürsət tapmadan vəfat etmişdir. Belə olan halda, arvadın yerinə irsi transmissiya hadisəsi baş verəcək. İrsi transmissiya çərçivəsində ər burada arvadın yerinə vərəsi ola bilməz. Əgər arvadın atası deyək ki, vəfat etmişdir. Arvadın atası vəfat etdiyi əsnada arvad həyatda deyilsə, burada arvadın ərinin hər hansı bir şəkildə vərəsəliyindən söhbət gedə bilməz. Birinci demiş olduğumuz ehtimalda isə nümunə üzərinə götürsək, arvadın atası vəfat etmişdir. Vəfat etdikdən sonra arvad atasının evladı olaraq qanuni vərəsə kimi vərəsəlik barəsində iradəsini daha ortaya qoymadan, buna imkan tapmadan vəfat etmişdir. Belə olan halda irsi transmissiya baş verəcək. Yəni, ər və arvad arasındakı nikahdan uşaqlar dünyaya gəlmişsə, arvadın uşağı irsi transmissiya qaydasında arvadın yerinə alacaqdır. Yəni, deyək ki, arvadın 3 dənə uşağı vardırsa, arvada çatacaq olan miras əmlak bunlar arasında 3 yerə bölünəcəkdir. Amma heç ərinə heç bir şəkildə vərəsə ola bilməz. Eyni şey, arvadın da ərinə olan vərəsəliyi baxımından eyni qayda, arvadın da ərinə qarşı olan vərəsəliyində eyni qayda tətbiq olur.